Bismillahirrahmanirrahim. Ve bihi nesta'in ve huve hayrun nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina Abil Qasim Mustafa Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil faraca. Ve lanetullah ala adaihim ecma'in minel an ila yevmiddin. Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri ve yessir li emri ve hlul uqdeten min lisani yefkahu qavli. Allah'ın salamı, bərəkəti və məğfirəti olsun pak əhl-i beytinə və siz dəyərli əhl-i beyt aşiqlərinin üzərinə. Cümə gününüz mübarək olsun. Allah təbarək və teala bu cümlələrdə Mevlamız sahib el-əsr vəl-zaman Əccəlallah Teala fərəcəh-ü şərifin zuhurunu təcil eləsin. Əzalı cümlədir. Bu cümləmizdə Seyyidətil Nisa'il Aləmin olan Həzrəti Xanım Fatimə-i Zəhra Salamullahu Aleyha anamızın hüzünlü şəhadət günlərinə təsadüf eləyir. Bu şəhadət günləri, bu qəmli günlər münasibəti ilə başda Həzrət Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm olmaqla, İmam-ı Zaman ağa olmaqla siz əzizlərimizə, Əhl-i Beyt aşiqlərinə təsliyyət ərz eləyir, baş sağlıq veririk. Dəyərli möminlər, dəyərli müsəlmanlar, bugün sizlərlə bölüşmək istədiyim mövzu Allahın Rəsulu Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, Cəbrail Əmin aleyhissalam nazil oldu və mənə Allahdan belə bir xəbər gətirdi. Həzrət Cəbrail buyurur ki, ya Peyğəmbər, Allah təbarək və teala sənin ümmətinlə 7 dənə müqavilə bağlayıb. 7 müqavilə bağlayıb ki, o müqavilə, o əhd davam eləyir. Yəni, o müqavilə, o əhd elə bizlə bugünkü gündə də davam eləyir. Həzrət Rəsulullaha çox təəccüblü gəldi, sual elədi ki, o müqavilə onlar nədir, ərz eləsin. Həzrət Cəbrail buyurdu ki, Allahın birinci müqaviləsi, birinci əhdi ümmətinlə budur ki, əgər sənin ümmətin mənə itaət etsələr, günahkar olsalar, belə mən onların günahlarını bağışlayaram. Dəyərli möminlərin xidmətinə ərz eləyim ki, Allah təbarək və tealaya ibadətdən əlavə də itaət lazımdır. O cümlədən Allah Teala özünə, Peyğəmbərə və əmr sahiblərinə itaət etməyi də vacib eləyir. Allah Teala Nisa surəsinin 59-cu ayəsində buyurur ki, Bismillahirrahmanirrahim. Ya eyyuhəl-ləzinə əmənu, ətiyullah və ətiyur rəsulə, ulul əmri minkum. Buyurur ki, Allaha itaət edin və onun Peyğəmbərinə itaət edin və əmr sahiblərinizə itaət edin. Allah itaəti o qədər önəmli qılır ki, o qədər önəmli bir əməl kimi görür ki, Allah şeytana lənət eləsin, baxıb görərik ki, şeytan məlun 6000 il axirət ili bir rivayətə görə ki, axirət ili Allaha ibadət elədi, hətta mələklərə pişnamaz idi, irəldə dayanırdı. Və o 6000 il ərzində mələklərə Allahın əzəmətindən, Allahın tövhidindən danışırdı, Allahın əzəmətindən danışırdı. Elə bir varlıq idi ki, ibadəti zat hamısı yerində idi. Şeytan niyə lənətləndi, niyə Allahın o yüksək məqamından qovalandı? Təbii ki, biz hamımızın bildiyimiz budur ki, bu tərəfidir ki, şeytan təkəbbürlü elədi, Həzrəti Adəmə səcdə eləmədi. Bu bir tərəfidir. Əsl tərəfi nə idi? Əsl tərəfi bu idi ki, Allah şeytana əmr elədi ki, mənə itaət elə, mən nə cür istəyirəm, sən o cür nə əməl elə. Şeytan itaətdən boyun qaçırtdı. Bugünkü gündə də əgər biz Allaha ibadət eləməyimizlə yanaşı itaətimiz də yoxdursa da, bizim əməlimiz bizi bir yerə götürməyəcək, bir yerə çatdırmayacaq. Hədəfdən biz yayınacağıq, hədəfə gedib çata bilməyəcəyik.
Ona görə əgər istəyiriksə də bizim ibadətimiz bizi bir yerlərə aparsın, gərək Allaha itaət eləyək. Özü əmr eləyir, Qurani Kərimdə deyir, ey iman gətirənlər, ya eyyuhəl-ləzinə əmənu atiullah, deyir, Allaha itaət eləyin, ibadətlə yanaşı itaət də lazımdır. Və buyurur ki, və atiur rəsul və ulil əmri minkum, deyir, Allahın Peyğəmbərinə də itaət eləyin və sizin üzərinizdə əmr sahiblərinə. Səhabələr sual verdi, ya Rəsulallah, bu ayəni başa düşdük, Allaha itaəti başa düşdük, Peyğəmbərinə, yəni sizə itaəti başa düşdük, bəs əmr sahibləri kimlərdir? Həzrət Rasulullah buyurdu ki, əmr sahibləri mənim əhl-i beytimdir. 12 imamdır əmr sahibləri. Gərək onlara da itaət eləyək. Gərək onların da itaətində olaq ki, bizim əməllərimiz bizi ali hədəflərə çatdırsın. Şeytan məlun bilirsiniz Allaha nə dedi? Çox maraqlı bir, orada Qurani Kərimdə, ayələrdə Allah Teala bu əhvalatı danışır. Necə şeytan itaətdən çıxdı? Bax, buna diqqət yetirək. Şeytan məlun orada Allaha dedi ki, ey mənim Rəbbim, sən gəl məni bu sahədə itaətdən uzaqlaşdır, mən Adəmə səzdə eləməyim, əvəzində sənə elə bir səzdə eləyim, elə bir ibadət eləyim ki, Adəmdən xatəmə heç kim sənə elə bir ibadət eləyən deyil. Allah Teala dedi, sən kimsən mənə şərt qoyursan? Mən istəyirəm ki, ibadətin var idi zaten, mən istəyirəm ki, mənim əmrlərimə də itaət eləyəsən. Bu çox önəmlidir. Gərək itaətdə gərək düzgün ola insan. Allaha itaətdə düzgün ola. Bir şəri hökm var. Misal üçün görürsən möminlərin arasında, namaz qılanların arasında bir şəri hökm var. Allah Teala deyir, bunu istəyirəm. Adam deyir, niyə? Ay, niyə nədir? Allah səndən istəyir ki, bunu istəyirəm. Səndən bu cürünə, səni mən bu cürünə görmək istəyirəm. Sən niyə, nə cür o itaətdən, o şəri məsələdən boyun qaçırtmaqdan ötürü 100 cür yollara əl atırsan. Namazın var yerindədir, amma bəzi nüanslar ki var, gərək həmin onlarda öz istəyini qoyasan kənara, Allahın istəyinlə gedəsən. Allah səni bu cürünə görmək istəyir. Əgər o cürünə əməl etməsən, şeytandan bir fərqin olmadı ki. Allah Teala burada deyir ki, mənim bəndələrlə, sənin ümmətinlə bağladığım əhdin birincisi budur ki, əgər mənə itaət etsələr, günahkar olsalar belə, mən onların günahlarını bağışlayaram. Çox önəmlidir. İkinci, Rəsulullahın ümməti ilə bağladığı əhd budur ki, bir daha günah etməməkləri üçün tövbə etsələr, onları anadan təzə dünyaya gələn körpə uşaq kimi paşlayaram, günahlarının hamısını silərəm. Deyir, əgər bəndə həqiqətən gələ tövbə eləyə, kişi kimi, mərdi-mərdanə tövbə eləyə, deyə ki, Allah, mən bütün günahlarımdan tövbə eləyirəm, səndən əfv diləyirəm, bağışlanmaq istəyirəm və həmin o tövbəsində sadiq ola. İnsan o tövbəsini pozmuya. Deyir, əgər o tövbəsində sadiq ola, tövbəsini pozmuya, mən onu yenicə dünyaya gəlmiş uşaq necə məhsum olar, necə pak olar, günahsız olar, deyir, mən o cürünə onu paklayaram. Allah Təbarək və Teala bu barədə buyurur ki, Qurani Kərimdə Nur surəsinin 31-ci ayəsindədir. Bu ayənin sonundadır. Buyurur ki, və tubu ilallahi cəmiən əyyuhəl müminun ləalləkum tuflihun. Deyir, ey möminlər, hamınız bütün cəhətlərdə Allaha tərəf qaydın. Allaha tövbə eləyin ki, bəlkə nicat tapdınız. Bizim qurtuluşumuz, bizim nicatımız, bizim həyatımızın bütün nizam-intizamı tövbədədir. Bir çox ariflərin yanına gediblər, mənim əzizlərim, böyük məqam sahibi, bəsirət sahibi, sahibi nəfəslərin yanına gedibdilər, sual veriblər ki, biz filan hacətimizi istəyirik ki, müstəcab olsun, nə iş görək? Həmin alim, həmin arif deyir ki, gedin tövbə eləyin. Filan problemdən nicat tapmaq istəyirik, problemlərimiz var, müşküllərimiz var, ondan necə nicat tapaq, necə qurtulaq, hansı dua eləyək, hansı dəstur əməli eləyək, icra eləyək, deyir, gedin tövbə eləyin. Tövbə həqiqətən bütün bağlı qapıların kilidinin açarıdır.
o bağlı qapıların açarıdır. Tövbə, əgər tövbə olarsa da, əgər üstündə davamlı olarsa da, tövbə həqiqətən insanı çox ali hədəflərə çatdırır. O cümlədən bizim öndərlərimiz olan, əzəmətli, Allahın ən üstün bəndələri olan Həzrət Rəsulullah və pak əhl-i beytinin həyatına biz diqqət yetirsək görərik ki, onların gecəsi gündüzü tövbə olub. Baxmayaraq ki, Allah özü Quran-ı Kərimdə deyir ki, mən əhl-i beyti pakladım, pakizə qərar verdim, mütəhhirukum təthira deyir. Deyir ki, mən onları pakizə qərar verdim, onlar günahdan, səhvdən, xətadan pakdılar. Pak olmaqlarına baxmayaraq, gecələri, gündüzləri dillərində tövbə idi. Allah bağışla bizi, Allah əff elə bizi. Allah əff elə bizi. Bir gün Həzrət Əliyə sual verirlər, ya əmirəl-müminin, Allah ki sizi paklayıb, Allah ki sizi günahdan uzaq qərar veribdir. Bəs nədir bu qədər siz tövbə edirsiniz? Bu qədər ibadət, itaət edirsiniz? Yəni, Allah sizdən nə istəyir, onu eləyin, artığını boş verin də. Bunların gecəsi, gündüzü ibadət idi. Gecəsi, gündüzü, gündüzləri oruç tutardılar, əksər vaxtlarda, ilin 90%'ında oruç tutardılar. Və gündüzləri isə, gecələri isə bunlar ibadətlə məşğul olardılar. Bir gün sual verdilər, ya Əli, səni kimi bir şəxsiyyət niyə bu qədər özünü əziyyətə salır? Bir gözəl cavab verdi Həzrət Əli əleyhissalam. Dedi ki, mən Əli, qiyamət günü Allah məni götürüb, Allahın ixtiyarındayıq da, təbii ki, Allah ədalətlidir, bunu eləməz. Amma deyir, Allah məni götürüb cəhənnəminə atsa, mən hansı əməlimə arxayın olaram? Mən nə deyə bilərəm Allahın qarşısında? Mənim istəyim budur ki, nə qədər ki ömrüm var, mən tövbə eləyəm, nə qədər ömrüm var, yaxşılıq eləyəm, nə qədər ömrüm var, Allaha itaət eləyəm. Ona görə də heç kim özünün zərrə qədər də olsa əməlinə arxayın olmasın. Deməsin ki, mən filan işləri görmüşəm, da mənim axirətim hazırdır. Yox. İnsan gərək bu dünyada nə qədər ki nəfəsi üstündədir, desin azdır. Qiyamət günü deyir, 2 dəstə insan həsrət çəkər, peşmançılıq çəkər. Dünyada olduğu müddətdə etdiklərinə görə və etmədiklərinə görə. Deyir, birinci dəstə insan budur ki, həsrət çəkər, peşmançılıq çəkər. Onlar bu dünyada bəd əməl sahibləri idi, pis işlərlə məşğul idilər, günahlarla məşğul idilər. Onlar peşmançılıq içərisində olar ki, biz kaş bu günahları eləməyəydik, kaş bu işləri görməyəydik. Və ikinci dəstə insan da möminlərdir ki, qiyamət günü həsrət çəkərlər. Deyərlər, kaş bizlər, misal üçün, gün ərzində filan qədər namaz qılmışıq, kaş bunu 3 misli, 4 misli, 100 misli bərabərində namaz qıləydik. Bizlər təkcə Ramazan ayında oruç tutmuşuq, kaş ilin filan məxsus vaxtlarında kaş oruç tutuyduq. Kaş filan kəsə daha çox yaxşılıq eləyəydik, deyir. 2 dəstə insan Allahın huzurunda həsrət çəkər ki, mən dünyada olanda kaş bunları eləməyəydim. Bəziləri də deyər, kaş əməl eləmişəm, az eləmişəm. Allahın bu qədər rəhməti, Allahın bu qədər kərəm lütfü var. Mən bunun qarşısında xəcalət çəkirəm. Mənim əməlim azdır, Allah gör mənə nələr verib. Bu şeylər var. Və buyurur ki, buyurur ki, Allah Həzrət Rəsulullahın ümməti ilə bağladığı əhd, insanın 7 bədən üzvləri ki var, dil, qulaq, göz, əl, ayaq, qarın və üzr istəyirəm, cinsiyyət orqanı, deyir, bunlar ki mövcuddur, Allahın rəhmətinə baxın, Allahın kərəm lütfüne baxın. Deyir ki, əgər bu bədən üzvlərindən biri savab iş görsə, misal üçün, hər hansı bir bədən üzvlərimiz, əlimizi tuturam misal üçün, birinin bir köməyə ehtiyacı var, görürsən ki, misal üçün, ya maşını batıb, ya nə bilim mən, hər hansı bir əlində ağır bir şeyləri var. O əli ilə ki, getdin, ona kömək elədin,
bu əlinlə etdiyin savab işə görə Allah təbarək və teala sənin bütün bədən üzvlərini, digər ki, bədən əczaların var, onların elədikləri günahları bunun elədiyi savaba görə silər, bağışlayar, əfv eləyər. Yetər ki, insanın bədən üzvləri günahdan uzaq ola, yetər ki, insan bir əczasınla savab iş görə. O savab işi səbəb olar ki, insanın digər bədən üzvlərinin etdiyi günahları Allah silsin. Dördüncü, Allah təbarək və tealanın bizlə bağladığı əhd, peyman budur ki, deyir, əgər insan bunu idrak eləsə, bir günah iş görübdür, bunu başa düşsə ki, bunun günahlarını yalnız Allah bağışlayar. Quran-ı Kərimdə Hicr surəsinin 49-cu ayəsində Allah Teala buyurur ki, qullarıma xəbər ver ki, mən həqiqətən bağışlayanam və rəhm edənəm. Deyir, insan bunu başa düşsə, dərk eləsə ki, bunun günahlarını bəndə yox, Allahdır bağışlayan, deyir, həqiqətən onun günahlarını bağışlayaram. Tövbə o qədər önəmlidir, o qədər Allahın, belə deyək, hər bir surədə bir dənə Tövbə surəsindən başqa, hər bir surənin başında Bismillahirrahmanirrahim yazılıbdır. Yəni, Bismillahla başlanılır. Yəni, mənası budur ki, bağışlayan, söhbət bağışlayan, təkcə bağışlayan yox, ən bağışlayan və ən mehriban Allahın adıyla. Allah bağışlamasaydı bizim halımız nə olardı? Allah ədalətinlə rəftar eləsəydi, öz rəhmətinlə yox, bizlərlə ədalətinlə rəftar eləsəydi, dünyada insan qalmazdı. Elədiyimiz günahın anında cəzasını bizə yetirsəydi, biz həlak olub gedərdik. Ona görə Allahın həmişə rəhmətinə ümidvar olaq. Allah özü Quran-ı Kərimdə buyurur ki, وَلَا تَقْنَتُ مِنْ رَحْمَةِ اللّٰهِ deyir, ey möminlər, heç vaxt mənim rəhmətimdən naümid olmayın. Deməyin ki, Allah məni bağışlayan deyil. Bunu həmişə özümüzdən mələkə eləyək, qulağımıza sırğa olsun ki, Allah həmişə bağışlayandır. Təbii ki, bu da bizdə arxayınlıq yaratmasın ki, Allah bağışlayandır, gedim günah eləyim. Yox, bu cürlə yox. 5-ci, Allah təbarək və tealanın 5-ci bizlə bağladığı əhd budur ki, insanlar bəzən çirkin işlərlə məşğul olur, bəzən günahlarla məşğul olur. O günahların səbəbində Allah ona xəstəlik verir ki, o günahlardan paklansın, o çirkin işlərdən uzaq olsun. Bu, Allahın bəzən bir lütfüdür. Tək insan bunu dərk eləyə. İmam Cəfər Sadiq əleyhissalamdan bir dənə hədis var. Deyir, təəccüb eləyirəm o adama ki, yüngül xəstəliklər ona baş verib. Misal üçün, qripdir, müəyyən bir şeylərdir da, müəyyən bir yüngülvari xəstəliklərdir. Buna baş verib, bu da Allahdan şəfa istəyir. Deyir, mən təəccüb eləyirəm o adama. Deyir, Allah əslində sənə bir lütf eləyib, sənə bir neymət veribdir. Sənin xəstə olmağın, necə ki, indi payız fəslindəyik, payız fəslində ağaçların yarpağı başından tökülür yerə, deyir, günahlar xəstə insandan o cürünə yerə tökülər. O cürünə aradan gedər onun günahları. Deyir, təəccüb eləyirəm o adama, xəstədir, Allahdan şəfa istəyir. Əslində onu özünə bir fürsət bilməlidir. Və Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, göydən yağış göyün üzünü saflaşdırıb təmizlədiyi kimi, yağış yağanda bilirsiniz də, yağış yağanda, qar yağanda, göydən ki yağış yerə enir, səmada nə qədər çirkli bakteriyalar, nə qədər misal üçün insana zərərli olan, haviyə zərərli olan nələr var, yağışdır, ondan sonra qardır yağanda, onları təmizləyir, hamısını aradan aparır. Deyir, günahların da təmizləmə vasitəsi insan xəstə olanında, xəstəlik vaxtında sağaldığı zaman Allah onun bütün bədənindəki günahlarını təmizləyər aparar. Bütün mikrobları, bütün zəif nöqtələri bədənindən təmizləyib aparar. O qədər önəmlidir, insan gərək bunu qənimət bilə. 6-cı,
Allahın bizlərlə bağladığı əhd budur ki, Allah yayda istilik verir. Görürsünüz də yayın belə deyim xüsusiyyəti budur ki, havalar isti olar. Qışda isə soyuqluq verir. Və başqa fəsillərdə də hərəsinin özünə məxsus iqlimi var, özünə məxsus havası var. Deyir Allah Teala buna əslində bunu etməyinin səbəbi budur ki, bizlər axirətin istiliyinə və soyuqluğuna dözək. Axirətin istiliyinə və soyuqluğuna dözək. Bu o səbəb olur. Allah bu istiliyi və soyuqluğu ona görə yaradıbdır ki, bizlər alışaq, öyrənək axirətin istiliyinə, soyuqluğuna. Bu onun üçündür. Bizlərə əslində bir təlqindir. Əllamə Cəvadi Amoli bu barədə buyurur ki, İnsan axirətin övladıdır. Çünki onun kökü və başlanğıcı o aləmdən gəlir. Yəni, axirətdən gəlir. Bizim bəzən etdiklərimiz, bizim bəzən savablarımız, bəzən günahlarımız səbəb olur ki, biz axirətin o həqiqətini unudaq. Axirətin o həqiqətini unudaq ki, o axirətin biz hardan gəlmişik, hara gedəcəyik, onu başa düşməyimiz üçün Allah Teala bizlərə bir çox nişanələr qoyub, bir çox nişanələr yerləşdiribdir ki, gərək insan onlara agah ola, onlardan xəbərsiz olmaya. O səbəb ola ki, insan axirətini yada sala. 7-ci və sonuncu Allahın bizlərlə bağladığı əhd isə budur ki, Allah Teala buyurur, mən bəzi aylara və bəzi məxsus günlərə dəyər vermişəm. Hər bir ay, hər bir gün Allah üçün dəyərlidir, söhbət yoxdur. İnsanın məqamının ali olması üçün, inkişaf etməsi üçün, savab əldə etməsi üçün, günahlarının bağışlanması üçün məxsus aylar, məxsus günlər təyin eləmişəm, deyir. Misal üçün, Rəcəb ayı, Şaban ayı, Ramazan ayı Allahın sevdiyi, bəyəndiyi məxsus aylardandır. Və Allahın bəyəndiyi məxsus günlər, gecələr var. Onlar misal üçün Qədir gecəsidir. Allahın bəyəndiyi, sevdiyi, seçdiyi günlərdən biri də misal üçün nədir? Cümə günüdür və başqa günlər ki var. O günlər əslində bir vasitədir. O günlər əslində bir kərəmdir, bir Allahın lütfüdür ki, gərək insanlar o günlərin həsrətində olalar. O günlərin gəlişi üçün fürsət qollayalar ki, Allah onların məqamını yüksəltsin. Allah onları inkişaf eləyən bəndələrdən qərar versin. Allahdan arzum budur ki, Allah ki bizlərlə bu qədər əhd bağlayıb, bu qədər fürsətləri bizlərə veribdir, Allah bu əhdinə sadiq olanlardan qərar versin hər birimizi. Allah dünya və axirətdə bizləri Quran və Əhl-i Beytdən ayrı salmasın. Mövlamız sahib əsr vəl zaman Əcəlallahu Teala fərəcəhu şərifin zuhurun təcil eləsin inşallah. Muhammed və alim